Kriminal aləmdə Lotu Bli ləqəbi ilə tanınan Nadir Səlifovun kirvəsi Məhəbbət Namazovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Lentazın məlumatına görə, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Ramela Allahverdiyevanın sədirliyi ilə keçirilən prosesdə Məhəbbət Namazov vəkili Təranə Əliyevanın suallarını cavablandırıb. Məhəbbət Namazov bildirib ki, polis əməkdaşları onu küçədə saxlayan zaman özlərini təqdim etməyib. Polisi aparan zaman üzərimi yoxlamadılar. Şalvarımın cibində yalnız 2000 dollar var idi. Hadisənin axşamı üzərimi yoxladılar. Bir nəfər əlində nəsə gətirdi və dedi ki, bu artıq sənindir. Məni maşınımın yanına apardılar. Avtomobilə özlərinin qoyduqları şeyləri də çıxartdılar. Maşının açarını isə evdən qardaşım oğlu gətirdi. Prosesdə vəkil 4 vəsatət verib. Vəsatətlərin müzakirəsi gələn prosesə qalıb. Məhkəmə dekabrın 6-sına təyin edilib. Qeyd edək ki, Məhəbbət Namazov 2016-cı ilin noyabrın 23-də Nəsim rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun idarə etdiyi avtomobildə Makarov tipli tapanca və külli miqdarda narkotik vasitə aşkar olunub. Daha sonra Məhəbbət Namazovun Ağstafa rayonunun Sadıqlı kəndində olan evində də axtarış aparılıb. Evdən də xeyli miqdarda patron tapılıb. Məhəbbət Namazov Cinayət Məcəlləsinin 228.2.2-ci qanunsuz olaraq təkrar odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və gəzdirmə və 234.4.3 qanunsuz olaraq külli miqdarda narkotik vasitələri, psixotrop maddələri və onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma maddələri ilə ittiham edilir.